İstədiyimiz ünvana daha tez çatmaq istəyəndə taksilər köməyimizə yetişir. Müasir dövrdə taksi xidməti daha rahat və əl çatandır. Amma bəzi problemlər də var. Məsələn, qəzalar. Bəs taksidə Allah qorusun qəza zamanı xəsarət alan sərnişinə görə kim məsuliyyət daşıyır? Söhbət müalicə xərclərindən və sağlamlığa dəyən zərərdən gedir. Əməkdaşlarımız mövzunu ətraflı araşdırıb süjeti izləyək. Bir neçə gün öncə taksi sifariş verdim, lakin yolda yüngülvari qəza keçirdik. Nəticədə qolumdan bir də ki, ayağımdan yaralandım. Xəstəxanaya müraciət etdim, lakin öz vəsaitimlə müalicə aldım. Taksi xidmətindən istifadə bir müddətdir ki, hər kəs üçün əl çatandır. Hətta marşrutla getdiyimiz yolu və vaxtı hesablasaq, taksilərin çox sərfəli olduğunu görürük. Lakin Bakının sıx tıxaclı küçələrində qəza şəraiti də qaçılmazdır və bu qəza şəraitini qaçılmaz edən bəzən taksilərin elə sürücüləri olur, onların səhlənkarlığı ucbatından baş verir. Bəs taksidə qəzaya düşdüyümüz vaxt xəstəxana xərclərini kim ödəməlidir? Bizim yaxın adamlarda da olub belə qəza olub və ancaq o qəza xərclərin bəli, onlar özləri ödəməli olurlar. Qohumlardan var idi, onlar da belə ayaq zat qırılmışdı, ona görə də getdilər xəstəxanaya, özləri ödəyirlər. Sığorta tərəfindən ödənilir, yoxdursa yəni zərər çəkən ödəyir. Problem olubsa sürücü ödəməlidir. Sürücü günah məndədirsə mən ödəməliyəm. Araşdırmalar göstərir ki, paytaxtda taksilərin iştirakı ilə baş verən qəzalar zamanı xəsarət alan sərnişinlər xəstəxana xərclərini özləri ödəyir. Bəs əslində necə olmalıdır? Şəhər daxili nəqliyyat vasitələri ilə bağlı, avtobuslarda və eyni zamanda taksilərlə bağlı bu avtonəqliyyat vasitələrinin icbari sığortası növü üzrə sığortalanır və bu sığortalanmada da sərnişinlər, demək, hansı ki sürücülərə yaxın qohumu olmayan vətəndaşlar əgər xəsarət alıblarsa, zərər çəkəndirlərsə, onda müvafiq olaraq 750 yüngül xəsarətlə bağlı, 1500 az ağır, 3000 manat ağır, ölüm halında isə 5000 manat sığorta kompensasiyası verilə bilər. Əgər avtomobilin sığortası yoxdursa, o zaman dəyən ziyanı vətəndaş özü ödəyir. Piyadaların vurulması ilə nəticələnən qəzalarda isə avtomobil naməlum olduqda zərəri icbari sığorta bürosu qarşılayır. Turanə Tağızadə, Ələkbər Baxşıyev, ATV Xəbər.